Köhnə yeniliyi niyə qeyd edirik? Bayram haqqında elə birazdan sizə məlumat verəcəyik. Omikron ştammına bağlı məlumat təqdim olundu. Elə koronavirus distant iş rejiminin belə deyək də geniş müsait almasına səbəbkar oldu. Artıq çox yerlərdə bu rejim hələ də tətbiq olunur. Çünki rahatdır da evdən əyləşirlər. Təkcə təhsildə yox, həm də işdə bu labüd hala çevrildi. Azərbaycanda distant iş forması qanunlaşa bilər. Bu təklif Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Azərbaycanda Amerika Ticarət Palatasının üzvləri ilə görüş zamanı səsləndirilib. Bəs distant işin əmək məcəlləsinə salınması üçün hansı normalar nəzərdə tutulub, indi biləcəyik. Müasir dövrün tələblərinə uyğun olaraq distant, yəni məsafədən işin düzgün formalaşdırılması olduqca əhəmiyyətlidir. Bunun qanuniləşdirilməsi üçün yeni qanun layihəsi hazırlanır. Distant iş üçün təkliflərin hazırlanması prosesində işə götürənlərin, özəl sektorun nümayəndələrinin iştiraklarına xüsusi önəm verilir. Əvvəlki dövrlərdə əmək funksiyalarını evdə yetirən xalçaçılar, eləcə də evdə növbəçilik qaydasında əmək funksiyalarını yetirən həkim cərrahlar bu kimi işlərdə tətbiq olunurdu. Əmək funksiyalarının evdə yerinə yetirilməsi. Və hazırda pandemiya dövründə xüsusilə əmək funksiyalarının distant iş formasında yerinə yetirilməsi xüsusi əhəmiyyət kəsb elədi. Və bununla əlaqədar əmək məcəlləsinin normalarının təkmilləşdirilməsi zərurəti yarandı. Yeni qanun layihəsində distant iş, əmək funksiyalarının elektron, proqram texniki, telekommunikasiya vasitələri əsasında çalışanın öz işini evdə, mehmanxanada və s. yerlərdə yerinə yetirmə forması hesab olunur. Məcəlləyə belə bir norma əlavə olunur ki, işçi əmək funksiyasını distant məsafədən yerinə yetirərkən əmək şəraitinin şərtləri əmək müqaviləsində tərəflərin qarşılıqlı razılığı ilə nəzərdə tutulur. Əmək müqaviləsində bilavasitə nəzərdə tutulacaq ki, işçi əmək funksiyasını distant iş formasında yerinə yetirərkən iş vaxtı rejimi, əməyin mühafizəsi norma və qaydalarına işçinin riayət etməsi, təhlükəsiz norma və qaydalarının yerinə yetirilməsi hansı formada həyata keçiriləcəkdir. Eləcə də distant işlə bağlı əmək münasibətlərində hüquqi tənzimləmələrin formalaşdırılması, işçilərin ezamiyyətə göndərilməsi qaydalarının təkmilləşdirilməsi də yeni layihədə əksini tapacaq. Qanun layihəsi hazır olduqdan sonra Milli Məclisə təqdim olunacaq. Cəmilə Hacızadə, Ramin Şahbazov, ATV Səhər.